İdmançılarımız daha bir yarışda etimadı doğruldular. Bu dəfə döyüşçülərimiz budu üzrə Dünya Kubokunda rəqib tanımayıblar. Qarşıq döyüş növləri üzrə reallaşan Dünya Kubokunda 12 ölkənin ümumilikdə 800-ə yaxın idmançı mükafatları iddia edir. Onlardan da 300-ü Azərbaycanın adından yarışır. Təmsilçilərimiz medalların sayına görə turniri birinci pillədə başa vurublar. Zədə səbəbindən bu müddət ringdən kənar qalan Tural Rəfiyevin qayıdışı uğurlu alınıb. Mütləq çəkidə qüvvəsini sınayan Tural aktivinə 2 qızıl medal yazdırıb. S1 sanda növündə birinci yerə çıxan Rəfiyev dünya kəməri uğrunda görüşdə də rəqibinə şans verməyib. Axın zəbə 2009-cu ildə mən Germaniya Neolim şəhərində dünya kubokuna vuruşmuşam. Uşsanda üzrə orada dünya çempionu olmuşam. Yəni ondan üzrə bu tərəfə mən müəyyən səhətində olan problemlərə görə döyüşmürdüm. 8 ildən sonra məşq edib qayıtdım döyüşə. Yəni özümə ardasa inanırdım. Yəni həm çəkim artıb, həm müəyyən travmalar. Özümə və tələbələrimə inanıb bu yarışa qoşuldu. Həm də bir yoxlama məqsədi ilə, həm də ki, gözəl yarış idi. Şükür Allah ki, Allah Taala bizi istəyənləri, bizi sevənlərin yanında bizi utandırmadı və onların bizə göstərdiyi etimadı doğrultmağa bizə o gücü verdi. Qızıl medal qazanan idmançılarımız arasında Yusif Məmmədov, Uğur Həsənzadə, Amin Abdullayev, Vüqar Kərimov, Arzuman Qədimov və Namiq Hacıyev də yer alıb. Namiq digər növdə bürünc mükafatı da sahib çıxıb. İbrahim İslamzadə aktivinə gümüş və bürünc medal yazdırıb. Süleyman Nuriyev ilə Əlibəy Nəsirli isə Dünya Kubokunu üçüncü pillədə başa vurub. Gəray Qiyasov, Ceyhun Mustafayev, Lider TV.